El Salvador kiçik bir mərkəzi Amerika dövlətidir. Ümumi sahəsi 21 min kvadrat kilometrdir. San Salvador paytaxt və ən böyük şəhərdir. Rəsmi dili İspancadır. Ərazisinə görə bütün mərkəzi Amerika ölkələrinin ən kiçiyi, Nikaragua isə ən böyüyüdür. Ölkənin rəsmi valyutası Amerika dollarıdır. Bu ərazilər bir vaxtlar Omeklər, ardınca isə Mayalılar tərəfindən işğal edilib. Maya hakimiyyətinin sonunda Tolek İmperiyası ölkəyə nəzarəti ələ keçirdi. Daha sonra 11-ci əsrdə torpaqlarda Pipil xalqı üstünlük təşkil etdi. Və nəhayət İspanlar bölgəni fəth etdilər. İspanlar ölkəyə nəzarəti ələ keçirdikdən sonra yerli əhalini qul olmağa məcbur etdilər. El Salvador mərkəzi Amerikanın ən kiçik və ən sıx məskunlaşdığı ölkədir. Ölkədə hər il yeraltı təkanlar baş verir. Ən böyük zəlzələ 2001-ci ilin yanvar ayının 13-də 7.6 bal gücündə olmuşdur. El Salvador'da 4 mövsüm olan ölkələrdən fərqli olaraq cəmi 2 mövsüm var. Yağış mövsümü may ayından oktyabr ayına qədər, quru mövsüm isə noyabrdan aprelə qədər davam edir. Ölkədə 9-cu sinifə qədər təhsil pulsuzdur. Digər Amerika ölkələrindən fərqli olaraq Salvador'da Afrika əsilli insanlar demək olar ki, yoxdur. Hər il Olimpiya oyunlarında iştirak etsələr də El Salvador bugünə qədər Olimpiya oyunlarından bir dənə də olsun medal qazanmayıb. Mərkəzi Amerikada Karib hövzəsi olmayan yeganə ölkədir. Santa Ana vulkanı El Salvador'un ən hündür vulkanıdır. Dəniz səviyyəsindən 7760 fut yüksəklikdədir. Komersiya məqsədi ilə gəmçiliklə məşğul olan və yeganə ən vacib çay Rio Lempa çayıdır. Ölkənin paytaxtı San Salvador da bu çayın hövzəsində yerləşir. El Salvador İraqda qoşunları olan yeganə Latin Amerikası ölkəsidir. Bu ölkə qatillərin ən yüksək olduğu ölkələr siyahısına başçılıq edir. El Salvador ABŞ-dan təxminən 20 dəfə və Böyük Britaniyadan 90 dəfə daha ölümcüldür. İl ərzində ölkədə 4000-dən çox qətl hadisəsi baş verir. Ölkədə baş verən cinayətlərin çoxusu yoxsulluq və bərabərsizlikdən əziyyət çəkən insanlar arasında olur. Ölkədə ən çox qətl hadisəsi 2015-ci ildə baş vermişdir. Həmin zaman 4246 nəfər bu hadisələrin qurbanı olub. El Salvador mavi boya istehsal edən anil bitkisinin istehsalı ilə də tanınır. El Salvador yoxsul əhalisinin əksəriyyəti kəndlərdə yaşayır. Bu insanlar evlərində su və elektrik enerjisinin olması ilə bağlı çətinliklərlə üzləşirlər. Bununla belə ölkənin imkanlı adamları mənzillərdə, evlərdə yaşayırlar. Kənd əhalisi qida çatışmazlığına meyillidir ki, bu da ölkədə yoxsullar arasında əsas ölüm səbəbidir. Ölkədə minimum əmək haqqı ayda 100-250 dollardır. Ölkə dünyanın ən məşhur sörfing yerlərindən biridir. Burada hər il bir çox sörfing yarışları keçirilir. Ölkədə vətəndaş müharibəsi 1980-1992-ci illərə qədər davam edib. Bu müddət ərzində ölkədə 75 min insan dünyasını dəyişib. Müharibənin səbəbi isə iqtisadi bərabərsizlik idi. Videonu bəyənib kanala dəstək ola bilərsiniz.